orta mümtəhsil məktəblərində torpağımıza, tariximizə, eləcə də qəhrəmanlığa aid silsilə tədbirlərin keçirilməsi şagirdlərdə vətənpərvərlik ruhunu daha da artırır. Gəncə şəhər təhsil idarəsinin tədbirlər planına uyğun olaraq məktəblərdə vətənpərvərlik tərbiyəsinin gücləndirilməsi ilə bağlı işlər görülür, tədbirlər həyata keçirilir. Bunun davamı olaraq yuxarı sinif şagirdləri üçün uşaq və gənclərin Azərbaycançılıq ideologiyası ruhunda tərbiyəsi mövzusunda tədbir baş tutub. Bu cür tədbirlərin təşkili şagirdlərin mənəvi və əxlaqi keyfiyyətlərinin yüksəlməsinə, vətənə olan sədaqətin daha da artmasına, xalqımıza xas əxlaqi keyfiyyətlərə yiyələnməsinə müsbət təsir edəcək. Həmçinin bu tədbirlərin keçirilməsi şagirdlərdə vətənə, dövlətə olan məhəbbət artırır. Belə silsilə tədbirlər ümumiyyətlə bütün ümumtəhsil məktəblərində həyata keçirilir, ardıcıl şəkildə plana uyğun olaraq keçirilir. Həm də şagirdlərimizin Heydəriyev muzeylərinə ekskursiyaları təşkil edilir. Ulu öndərimiz Heydəriyevin dövlətçinin əsasları gənclərimizə olan tövsiyələrini, onların vətənpərvər ruhda tərbiyə olunması haqqında geniş ətraflı məlumat verilir. Bugünkü gündə keçirilən tədbir məndə çox ruh yüksəkliyi yaratdı və vətənimə olan sədaqətimi, sevgimi daha da artırdı. Mən bir şagird olaraq istəyərdim ki, belə tədbirlər mütəmadi olaraq keçirilsin və xalqımızda olan mənəvi əxlaqi keyfiyyətləri öz əksini hər bir gənc də tapsın.